Bu videoda momentlər qaydasından danışacağıq. Digər videolarda bu mövzudan bəhs etmişdik. Bu mövzunu qüvvədə, mexaniki qazanc mövzusunda izah etmişdim. Onu digər mövzular daxilində izah etmək ağlınızda müəyyən suallar yaranmasına səbəb ola bilər. Gəlin bu mövzuya bir daha qayıdaq və ən xırda detalına qədər hər şeyi daha yaxşı şəkildə aydınlaşdıraq. Burada mexaniki qazanc yazaq. Biz artıq mexaniki qazanc mövzusu ilə müəyyən qədər tanış olmuşuq. Bəs qüvvə momenti nədir? Əslində qüvvə momenti və dönmə momenti eyni anlayışdır. Sadəcə fərqli adlardan istifadə edilir. Qüvvə momenti qüvvə vurulsun fırlanma nöqtəsinə qədər olan məsafəyə bərabərdir. Gəlin sadə bir nümunəyə baxaq. Deyək ki, fırlanma nöqtəsi buradır. Burada da link formasında bir yerləncəyimiz var. Deyək ki, burada müəyyən bir qüvvə ilə təsir edirəm. Bizə maraqlı olan qüvvələr fırlanma nöqtəsindən olan məsafələrə perpendikulyar olan qüvvələrdir. Əgər həmin nöqtədən sol tərəfdə olsam, qüvvə qolu bu məsafədə olacaq. Bu, fırlanma nöqtəsindən qüvvənin tətbiq nöqtəsinə olan məsafədir. Burada bizə maraqlı olan perpendikulyar qüvvədir. Həmin qüvvə yuxarı və ya aşağı yönələ bilər. Deyək ki, qüvvəmiz yuxarı yönəlmiş qüvvədir. Onu F1 adlandıraq. Məsafə də L1 olsun. Deməli, aydındır ki, bu qüvvə tərəfindən yaranan qüvvə momenti F1 vurulsun L1-ə bərabər olacaq. Yəni, qüvvə vurulsun qüvvə qolu. Qüvvə qolu bu məsafədir. Bu qüvvə momentini digər tərəfdən tarazlaşdıran heç bir başqa qüvvə momenti mövcud deyil. Bizim tətbiq etdiyimiz qüvvə yerləncəyin saat əqrəbi istiqamətində hərəkətinə səbəb olur. Bu cisim sağa doğru saat əqrəbi istiqamətində hərəkətə başlayır. Bu hərəkəti dayandırmağın tək yolu linkin sağ qoluna yuxarı doğru yönəlmiş bir qüvvə ilə əks təsir etməkdir. Deyək ki, mən soldan olan təsir qüvvəsini tamamilə tarazlaşdıracaq bir qüvvə ilə əks təsir edirəm. Bu da F2 qüvvəsi və onun L2 qoludur. Lakin bu qüvvənin istiqaməti saat əqrəbinin hərəkətinin əksi istiqamətdədir. Momentlər qaydasından danışanda qeyd etmişdik ki, bu qüvvə vurulsun qolu digər qüvvə vurulsun qoluna bərabər olmalıdır. Yəni, F1 vurulsun L1 bərabərdir, F2 vurulsun L2. F1 vurulsun L1-i sola keçirsək, bu nəticəni alacağıq. Dönmə bucağından bəhs edərkən demişdik ki, saat əqrəbinin əksi istiqamətində hərəkət müsbətdir. Bu hissədə də hərəkət saat əqrəbinin əksi istiqamətindədir. Əgər qüvvə saat əqrəbi istiqamətində fırlanmaya səbəb olursa, o zaman qüvvə momenti mənfi olur. Çünki bu məqamla bu tipli məsələlərdə tez-tez qarşılaşacaqsınız. Gəlin bir neçə nümunəyə də baxaq. Hər hansı bir mövzunu daha yaxşı anlamağın ən gözəl yolu bu mövzu ilə bağlı məsələlər üzərində çalışmaqdır. Gəlin, bu dəfə də bir link nümunəsinə baxaq. Qüvvə momenti haqqında demişdik ki, əgər sistemdə ümumi dönmə bucağı 0 olarsa, cisim heç bir fırlanma hərəkəti etməyəcək. Burada da eyni prinsipdən istifadə edəcəyik. Gəlin, bu dəfə müəyyən kütlələrdən istifadə edək. O zaman məsələmiz daha maraqlı bir hal alacaq. Deyək ki, burada 5 kilogram kütləyə sahib bir yük var. Sərbəst düşmə təcili isə 10 metr bölünsün saniyədir. Elə isə burada aşağı yönəlmiş qüvvə nəyə bərabər olacaq? Həmin qüvvə yükün kütləsi vurulsun təcilə bərabər olacaq, yəni 50 newton. Fərz edək ki, burada olan qüvvə qolunun uzunluğu 10 metrə bərabərdir. İndi isə sağda digər yükün olduğunu təsəvvür edək. Bu yükün kütləsi də 10 kilogram olsun. Sağ tərəfdə yerləşən yükü linkin fırlanma nöqtəsindən müəyyən məsafəsində yerləşdirək. Fərz edək ki, yükün bu yerləşməsi digər tərəfdən olan qüvvə momentini tarazlaşdırır. Bəs bu tarazlaşmanı yarada bilmək üçün 10 kilogram olan yük fırlanma nöqtəsindən hansı məsafəyə yerləşdirilməlidir? Bu, 10 kilogram ağırlıqlı yük
aşağı doğru nə qədər qüvvə tətbiq edir? 10 kiloqram vurulsun 10 metr bölünsün saniyə qədər, yəni 100 newton. Bəs onun istiqaməti necədir? Biri saat əqrəb istiqamətində, digəri isə onun əksi istiqamətindədir və onlar bir-birini tarazlaşdırır. 50 newton qüvvənin saat əqrəbinin əksi istiqamətində yaratdığı moment, yəni 50 newton vurulsun 10 metr, digər qüvvənin yaratdığı momentə bərabər olmalıdır. Saat əqrəbi istiqamətində yaranan moment isə 100 vurulsun L olaraq ifadə edilir. Buradan asanlıqla L-i təyin etmək mümkündür. 50 vurulsun 100 bərabərdir 500. 500 bərabərdir 100 vurulsun L. Hər iki tərəfi 100-ə böldükdə L-in 5 olduğunu təyin edirik. Siz lingə bənzər yerləncəkdə oynayarkən uzaqda olan yüngül kütləni tarazlaşdırmaq üçün fırlanma nöqtəsinə daha yaxın bir yerdə müəyyən ağırlıqda yük qoymalı olduğunuzu asanlıqla anlayacaqsınız. Yaxud bunun əksinə bir hal olduqda, yəni ağır kütləli yük fırlanma oxuna daha yaxın olduqda, yüngül kütləli yükü fırlanma oxuna daha uzaqda yerləşdirmək lazımdır. Gəlin, biraz daha çətin nümunəyə baxaq. Deyək ki, bizim bir neçə ədəd yükümüz var. Ya da gəlin, kütlələr deyil, qüvvələr üzərindən gedək. Bu, fırlanma nöqtəsidir və biz lingə saat əqrəbi istiqamətində olan 10 newton qüvvə tətbiq edirik. Gəlin, bu fırlanma nöqtəsini 0 kimi qeyd edək. Bu məsafədə mənfi 8 olsun. İndi isə burada aşağı yönələn 5 newton əlavə bir qüvvənin də olduğunu fərz edək. Onun fırlanma mərkəzindən məsafəsi də mənfi 6 olsun. Deyək ki, burada yuxarı doğru yönələn başqa bir qüvvə də mövcuddur. Bu qüvvə 50 newton təsirə malikdir. Bu qüvvənin fırlanma mərkəzindən məsafəsi mənfi 2-dir. Keçək bu sistemin, yaxud sadə mexanizmin bir digər tərəfinə. Burada 6 newton təsirə malik bir qüvvə olduğunu düşünək. Bu qüvvənin fırlanma mərkəzindən olan məsafəsi 3 metrdir. Məsələnin şərtinin tam olaraq belə olduğunu düşünək. Burada maraqlı olan sistemin fırlanmasının qarşısını almaq üçün sağ tərəfdən hansı qüvvənin tətbiq edilməsidir? Neçə newtonluq bir qüvvə bu fırlanmanın qarşısını ala bilər? Bu fırlanmanın baş verməməsi üçün saat əqrəbi istiqamətində olan qüvvə momentlərinin saat əqrəbinin əksi istiqamətində olan qüvvə momentlərini tarazlaşdırır. Qüvvələr hamısı eyni tərəfdə deyil. Baxaq görək, sistemdə saat əqrəbi istiqamətində yönələn qüvvələr hansılardır? Deməli, ilk olaraq bu qüvvə və bu qüvvə saat əqrəbinə əks istiqamətdə hərəkətə səbəb olur. Digərləri isə saat əqrəbi istiqamətindədir. Biz bu qüvvənin istiqamətini bilmirik. Bu qüvvə istənilən istiqamətdə ola bilər. Əgər mənfi ədəd əldə etsək, deməli istiqamət əksinə olacaq. İndi isə saat əqrəbinin əksi istiqamətində olan qüvvələrə keçək. Bunları qəhvəyi rənglə işarələyək. Deməli, bu qüvvə, bu qüvvə və son qüvvədə saat əqrəbinin əksi istiqamətindədir. Əvvəlcədən dediyimiz şərtə əsasən, saat əqrəbi istiqamətində olan qüvvə momentləri saat əqrəbi istiqamətində olanları tamamilə tarazlaşdırmalıdır. Saat əqrəbi istiqamətində olan momentlər nəyə bərabərdir? İlk olaraq bu qüvvəyə baxsaq, onun momenti 10 newton vurulsun fırlanma mərkəzindən məsafəyə bərabər olacaq. Yəni, 10 vurulsun 8 üstə gəl, 50 vurulsun 6. Bu iki qüvvə momenti saat əqrəbi istiqamətindədir. Onların cəmi də saat əqrəbinin əksinə olan momentlərin cəminə bərabər olmalıdır. Gəlin, həmin momentləri soldan başlayaraq hesablayaq. 5 newton, gəlin bu məsafəni 2 olaraq düşünək, bunu 50 vurulsun 2 olaraq yazaq. Deməli, saat əqrəbi istiqamətində olan momentlər nə oldu? 10 newton vurulsun 8 və 50 newton vurulsun 2. 0 çıxılsın mənfi 8, 8 edir. Yəni, məsafə 8 metrdir. Bir digər qüvvə üçün isə 2 metrdir. Bunların cəmi saat əqrəbinin əksinə olan momentlərin cəminə bərabər olmalıdır.
Bu şəkildə yönələn ilk momentimiz ilə başlayaq. 5 vurulsun 6. Bütün bu qiymətlər şəkil üzərində mövcuddur. Daha sonra digər momentə baxaq. Üstəgəl 6 vurulsun 3. Son olaraq ən axırıncı qüvvəyə keçək. Dedik ki, burdan da müəyyən bir qüvvə tətbiq edilir. Bu qüvvənin də tətbiq məsafəsinin fırlanma mərkəzindən 10 metr aralıqda olduğunu fərz edək. O zaman burada F vurulsun 10 yazılacaq. Buradan da 80 üstəgəl 100 bərabərdir, 30 üstəgəl 18 üstəgəl 10 F əldə edirik. Yəni 180 bərabərdir, 48 üstəgəl 10 F. 180 çıxılsın, 48 bərabərdir 132. 132 bərabərdir 10 F. F də bərabərdir 13.2 Newton. Gördüyünüz kimi, qüvvənin istiqamətini əvvəldən doğru qeyd etmişik. Bu qüvvə saat əqrəbinin əksi istiqamətindədir. Burada, yəni solda olan momentlər isə saat əqrəbi istiqamətində olanlardır. Sağda olan momentlər isə saat əqrəbinin əksi istiqamətində yönəlir. Bizim 13.2 Newton təsir qüvvəmiz saat əqrəbinin əksi istiqamətində 132 Newton vurulsun metr qüvvə moment yaranmasına səbəb olur və həmin qüvvənin yaratdığı moment digər momentləri tarazlaşdıraraq fırlanmanı tamamilə dayandırır. Qısası, bir istiqamətdə olan qüvvə momentləri digər istiqamətdə olan qüvvə momentlərini tamamilə tarazlaşdırmalıdır. Qüvvə momenti dedikdə, qüvvə vurulsun fırlanma mərkəzindən həmin qüvvəyə olan məsafə nəzərdə tutulur.